Noyabr ayının 4-də Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatı partiyanın yaradılmasının 30-cu il dönümü münasibətilə tədbir keçirib. Tədbirdən öncə Pirallahı rayonunda 1-ci Qarabağ və Vətən müharibəsi şəhidlərinin xatirəsinə ucaldılan Abidə Memorial Kompleks və Ulu Öndərin əziz xatirəsinə ucaldılmış büst ziyarət olunub, əkril gül dəstələri düzülərək ehtiramla yad edilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi və Yeni Azərbaycan Partiyasının yaradıcısı, müasir müstəqil Azərbaycan Respublikasının banisi, Ulu Öndər Eydər Əliyevin və ölkəmizin ərazi bütövlüyü, suverenliyi naminə canını qurban vermiş şəhidlərimizin əziz xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlayıb. Sonra Yeni Azərbaycan Partiyasının 30 illik fəaliyyətindən bəhs edən video çarx nümayiş etdirilib. Mövcud olan ictimai-siyasi şəraitin məntiqi nəticəsi olaraq yarandı. Belə ki, Azərbaycanın müstəqilliyinin bərpasından sonra dövlət suverenliyinin möhkəmləndirilməsi üçün bir sıra vacib qərarların qəbul edilməsi zərurətə çevrilmişdir. Tədbiri giriş sözü ilə açan YAP Pirallahı rayon təşkilatının sədri Emil Abbasov 30 il ərzində şərəfli yol qət edən Yeni Azərbaycan Partiyasının Azərbaycan dövlətçiliyinin inkişafında xidmətlərindən danışaraq bildirib ki, Ulu Öndər Heydər Əliyev öz siyasi dühası ilə Azərbaycanın müasir simasını müəyyənləşdirib və xalqımızın taleyində silinməz izlər qoyub. Bu silinməz izlərdən biri də Yeni Azərbaycan Partiyasıdır. Natiq vurulub ki, Yeni Azərbaycan Partiyası öz potensialı, real addımları və bacarıqlı kadrlar ilə xalqı xidmət edir. Bu baxımdan YAP Pirallahı rayon təşkilatı da qarşıda duran məsul vəzifələrin həlli istiqamətində öz işini yeniləşən Azərbaycanın müasir tələbləri kontekstində qurmalı, ölkədəki islahatlar prosesinə hər tərəfdə dəstək verməli yanaşı, daxili pozitiv transformasiyalara da hər an hazır olmalıdır. 44 günlük vətən müharibəsi bir daha təsdiq etdi ki, öz ideoloji prinsiplərini cəmiyyətimizin birliyi, bütövlüyü və həmrəyliyi üzərində quran Yeni Azərbaycan Partiyası, Müzəffər Ali Baş Komandanımız İlham Əliyevin rəhbərliyi altında bu mühüm tarixi missiyanın öhdəsindən uğurla gəlib. Çıxış edən Pirallahı rayon icra hökumətinin başçısı Vasif İmanov, YAP Veteranlar Şurasının üzvü Tahir Məmmədov, Milli Məclisin deputatı Rauf Əliyev, Yeni Azərbaycan qəzetinin baş redaktoru Alqış Musayev, Səs qəzetinin baş redaktoru Bəhruz Qüliyev vurğulayıblar ki, Azərbaycanın tarixinə unudulmaz və möhtəşəm bir gün kimi daxil olan 21 noyabr 1992-ci il Respublikamızın ictimai-siyasi həyatında yeni tarixin başlanğıcıdır. 21 noyabr 1992-ci il Respublikamızın ictimai-siyasi həyatında yeni tarixin başlanğıc nöqtəsi sayılır. Ümummilli lider Heydər Əliyevin ideyaları, uzaqgörənliyi və qətiyyəti nəticəsində yaradılan Yeni Azərbaycan Partiyası ölkəmizin ictimai-siyasi həyatına daxil olub və bununla Azərbaycanın tarixində yeni dövr başlayıb. Çıxışlardan sonra partiyanın yerli təşkilatının fəaliyyətində və rayonun ictimai-siyasi həyatında aktiv iştirakına görə bir qrup şəxsə fəxri fərmanlar belə Yeni Azərbaycan Partiyasının 30 ilinə əsr olmuş mini futbol, şahmat turnirlərinin və inşa yazı müsabiqəsinin qaliblərinə medallar, kuboklar, fəxri diplomlar və qiymətli hədiyələr təqdim olunub. Tədbirə bədi hissə ilə yekun vurulub. Abutel İsmail qızı, Müqabil Bəbirxanov, Səs TV. Dünyada varlığımızı ulu bir sərkərdə, ulu bir öndə. Hara baxırsan sən nişanələri, özündən sonraki abdələri. Bizləri tərk etmir xatirələri ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi. Onun qüdrətini yer üzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə, ulu bir öndər. Baxın zənnət olmasın.